Resmiyelim tanışın. Akşam oldu. Alo. Alo, selam. Reis mi abi ne? Akşam oldu abi. Reisim abi. Kıvır meşkanız. Bana ben bunun avucunu içeride veriyorum. Resmi kağıt olsun. Böyle de ki önce eve gelmeldi. Orası resmi kağıt. Bunun səbəbi olmalıdır ki, mən ona nəyə görə gəlirəm? Suallar verəsiniz. Yaxşı, mən gələm, amma mənim cibimdə pulum yox. Ha, 3 ay gəldiyəm, bir çöp pulum yox. Verirəm xidməti maşımı, sən gəlsin sürəndə. Ay, yaxşı, oldu, gəlir. Sən xərcini mən qarşılayaram, problem yox. Nəyi? Sən səni çağırırsa, sənin xərcini də mən qarşılayaram, problem yox. Ha, yaxşı, oldu, gəlir. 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 Çağırdı. Gelsin abi. Evet. Gel, kaynak sana. Abi, sen resim çağırdı. Ben orada versen. Evet. Aslında ne demin ben? Evet. Teşekkür ederim.